55 nömrəli tam orta məktəb 3A sinifi. Bilirsiniz mən kiməm, balaca bir həkiməm. Bilirsiniz mən kiməm, balaca bir həkiməm. Durub qonub qulağıma, bax beləcə taxarım. Xəstələrə bax beləcə, bax beləcə baxarım. Mən balaca bağbanam, siz tanıyan bağbanam. Mən balaca bağbanam, siz tanıyan bağbanam. Ağacları cərgə cərgə bax beləcə əkərəm. Suyunu mən bax beləcə tökərəm. Bilirsiniz nəçiyəm, dənizçiyəm, neftçiyəm. Bilirsiniz nəçiyəm, dənizçiyəm, neftçiyəm. Qara nefti göysularda bax beləcə çəkərəm. Gəmilərə bax beləcə tökərəm. Yaxşı bir dərziyəm mən, hər iş gəlir əlimdən. Yaxşı bir dərziyəm mən, hər iş gəlir əlimdən. Uşaqların paltarını bax beləcə tikərəm. Ütüsünü bax beləcə çəkərəm. Bilin mən də xorratam, öyrədib məni atam. Bilin mən də xorratam, öyrədib məni atam. Taxtaları bir-birinə bax beləcə vurarım. Evləri mən bax beləcə vurarım. Çoxdur mənim hörmətim, maşinistdir sənətim. Çoxdur mənim hörmətim, maşinistdir sənətim. Qatarımı axşam səhər bax beləcə sürərəm. Yol üstündə duran olsa ucadan fit verərəm. And